Fel sifət və fel bağlama tərkibləri. Gəlin başlayaq. Hər bir hissəsini deyə bilərik. Mən başlayıram. Kağızdan bir dəfəlik istifadə üçün nəzərdə tutulmuş. Kesik konus formasında ve cisim. Yox, hələ yekunlaşdırmadım. Konus formasında olan kağızdan hazırlanmış. Yaşıl renkte. Tünd yaşıl rəngdə, üzərində saf yazılmış. Nə üçün nəzərdə tutulmuş? Su içmek için. Su, çay və digər mayeləri içmək üçün nəzərdə tutulmuş. Bəs niyə kağızdandır? Gəlin buna da münasibət edək. Niyə bir dəfəlik istifadə etmək qərarına gəldiniz? Gigiyena qaydalarına riayət etmək məqsədi ilə bir dəfə üçün nəzərdə tutulmuş, tərkibində təkcə kağız yox, həm də içərisində polietilen istifadə olunan, bundan əvvələ də əlavə edə bilərik, suyun keçirilməməsi məqsədi ilə və s. Tarixinə gedə bilərik. Son bir neçə il ərzində kağız forması yaradılan, bundan əvvəl qulplu variantının olduğu, ondan klassik variantların gildən, şüşədən və s. hazırlanan və bu cümləni istədiyimiz qədər təbii və qeyri-təbii formada uzada bilərik. Qeyri-təbii niyə uzadırıq? Çünki öyrənmək istəyirik. Bu şəkildə gözlük, su, butulka və s. hər şeyi təsvir edirik və təsvir vasitəsilə nə edirik? Söz ehtiyatımızı artırırıq.